Şəhərin müxtəlif küçə və prospektlərində dayanacaqlar var, amma oturacaqları yoxdur. Görüntülər İsmayıl rayonundadır. Çəkiliş zamanı ilk olaraq kameramızın obyektivində tuş gələn oturacaqsız dayanacaqlar rayonun giriş qapısı sayılan avtovağzal yaxınlığında oldu. Digər rayon və şəhərlərə gedən sərnişinlərin sözlərinə görə avtobus gözləmək üçün ayaq üstə qalmağa məcburdurlar. Dayanacaqda stollar yoxdur, oturacaq yoxdur. Qadındır, kişidir. Uşaqdır, bir yer tapmır ki, otursun. Rayon sakinlərinin sözlərinə görə daha çox oturacaqlarının yoxluğundan əziyyət çəkənlər, xəstələr və yaşlı nəslin nümayəndələri olur. Yaxşı, mən özüm xəstədir, ayaqlarım xəstədir, heç bir yer tapmasam otura bilmirəm. Ayaqda heç dura bilmirəm. Heç yarım saat da dura bilmirəm. Tez oturacaq axtarıram ki, oturum. Qızımdır, bax, bu deyim, məni kimi 97 yaşındayım, and olsun Allaha. Otumasam qışlarımla partlayır. Çəkiliş zamanı rayonun əsas mərkəzi küçə və prospektlərində olan dayanacaqlarda müxtəlif əşyalardan primitiv şəkildə oturacaqlara rast gəldik. İsmayılıda ilin bütün fəsillərində yerli və xarici qonaqların olduğunu nəzərə alsaq, məhz bu və digər səbəbdən dayanacaqlara da diqqət ayırmaq barədə düşünməyə dəyər. İsmayılı demək olar ki, artıq turizm rayonlarından biri hesab olunur və bunun nəticəsidir ki, hər il dünyanın dörd bir tərəfindən rayona əcnəbi turistlər gəlir. Amma gördüyünüz kimi rayonun mərkəzi küçələrində müasir standartlara cavab verən dayanacaqlar tikilsə də, amma onun oturacaqları bax bu cürdür. İsmayılı Şəhər Bələdiyyə Sədrinin sözlərinə görə rayon daxili ictimaiyyət nəqliyyat üçün 30-a yaxın dayanacaq var. Sözü gedən dayanacaqların quraşdırılması zamanı onlar üçün oturacaq nəzərdə tutulmayıb. Bunlar elə əvvəlindən də quraşdırılanda da elə bu cürə nəzərdə tutulub və eləcə də quraşdırılıb. İndi inşallah gələcəkdə bələdiyyənin imkanları nəzərə alınmaqla yəqin ki, imkanlar yarandıqda müasir tipli oturacaqlar, sonra insanların, sərnişinlərin rahatlığını təmin edən dayanacaqların quraşdırılması yəqin ki, nəzərdə tutulacaq gələcəkdir. Bələdiyyə sədrinin sözlərinə inansaq, gələcəkdə rayonun mərkəzi küçə və prospektlərində olan dayanacaqlardakı taxtadan, mişar daşından və məişət əşyalarından düzəldilmiş oturacaqları müasir və rahatları ilə əvəz ediləcək. Gülü Əliquliyeva, Rəşid Rəşidov, Dünya TV.